Zərdüş Əlizadə, ad qoyan dədənin beyiniz. Hamının əsir dərdi var. Özü də bu dərd eyni dərddir. Lakin heç kim bu əsir dərddən deyil, onu gizlətməyə xidmət edən qılafdan, pərdədən, niqabdan ağız dolusu danışır, görünür. Dərdin həqiqi çöhrəsi bu. Bu mənim bu adam, bu gizdallah xəbəri niyə atıb mənə? Mənim adamım bu xəbəri niyə atıb? Mənim xarici xəbərləri atan adamım var, daxili xəbərləri atan adamım var. Mən demişəm, bu Zərdüş Əlizadə kimin daş şağının başıdır ki, sən onu mənə atırsan? Kimdir o? Onun xəbərini niyə mənə atırsan? O nə deyir? Öz o iki cümlə söz deyə bilirmi? Onda baş varmı ki, bir sən onun bir kəlamını mənə atırsan, güya bir dəyərli adam kim? Yoxsa xəbər yoxdur, xəbər dərdindən nəyisə barmaqlıysam, görək burada bizə deyək. Salam bəy, salam nədir? Dəyərli dostlar, bu nədir? Paytaxt yollarında belə bir... Baxın. Paytaxt yollarında... Paytaxt yollarında sürücülərin hərəkətinə mani olan bir qrup şəxs peyda olub. Sosial şəbəkələrdə bununla bağlı görüntülər yayılıb. Belə ki, Həsən Seyidbəyli və Mirzə Ağaliyev küçələrində sürücülər geyimləri qəribə olan şəxslərlə qarşılaşdıqlarını bildiriblər. Onlar həm də sürücülərin hərəkətinə mani olublar. Belə ki, ruhi əsəb dispanserində qeydiyyatda olan 62 yaşlı qadın paytaxtın Səbayıl rayonunda polis əmək... Pux yiyirlər, mən dedi qabiləmsə, deyirəmsə, bunlar hökumətin oyunudak. İndi bir dənə təsəvvürləyin, bir dənə orada bir dənə Mehriban Əliyeva, rədd ol, İlham rədd ol, belə balaca plakatı, bir dənə balaca plakat, bir dənə peydə olduğunda o yolda. Yolda belə dəli kimi hərəkət eləmsən, bir dənə diktator rədd ol plakatı beləcə çıxartsan, üstünə neçə polis töküləcək, neçə polis səni göyə götürəcək? Ən azı 100 dənə, eləmi? Eləmi? Nə oldu ya? Bunlar çıxıb neçə gündür yollarda şov göstərirlər. Bunları tutan yoxdur, eləmi? Bunları hələ şov eləyib xəbərlərdə yayırlar, eləmi? Hamısı hökumətin oyunudur ki. Hökumətin oyunudur. İlham Əliyev burada gözəl bir şey yazır burada bu adam. Ağıllı adam. Mən ağıllı adamın bir cümləsindən sezirəm, hiss eləyirəm. Yazır ki, İlham Zəngəzura qoşun soxsa, NATO, yəni NATO deyəndə Türkiyə əsasən, girib darmadağın eləyəcək Qarabağda elə alıb verəcək erməni. Elə ruslar torpaqları, ermənilər güclü silahlandı, ona görə uda bilmədi Azərbaycan. Ruslar erməniyə belə bir variant da yarada bilər, şərait də yarada bilər torpaqları geri almağa belə. Ananın ağzına verim sənin. Sənin vətənin var, trol burada yazırsan qabili qulağı o kəs, ha? Ha? Burada biri yazır, Ruslan Cəlilov sənin ailənə söyüdü. Mən ona nə deyim? O adam deyir, anamla bacım verəngülüydü deyə mən çıxdım, oranı tərk elədim, gəldim Almaniyaya. O deyir, Raul Yusifzadə deyir, anamla bacım qəhb olduğuna görə, onunla bununla yatdığına görə mən çıxdım ölkədən. Öz dədəsinin qəbrinə işətdirib oturma almaq istəyən adamdır. Öz dədəsinə söyən adamdır coruna. Mən nə deyim ona? Nə deyim ona mən? İlhamı da söyür, özünü də söyür, özününkünü də söyür, hər şeyi söyür. O adam baş yoxdur o adam. Sabah indi hökumət başına gələndə onda yaxşı ağırlanacaq, ağırlandıracaq. Qaldı bu burada yazan adam, qulağı kəsi Qarabağ alıb. Sənin İlham Əliyev bir Azərbaycan Rusiyanın bir parçasıdır. Sənin İlham Əliyev bütün sivil dünya, demokratik dünya ilə bütün əlaqələri kəsibdir. Bütün əlaqələri kəsib. Sənin məmurlarına, nə də məmur qohumlarına viza vermirlər Avropaya, Amerikaya. Xəbərin var mı? Xəbərin var mı ki, artıq Azərbaycan müstəqilliyini itirdi. Qarabağda da Rus qoşunları olub olacaq, ətrafda da olacaq, nasıl olsun da Ruslar əlində, dəniz qüvvələri də Ruslar, hər şey Ruslar əlində zaten. Generallar da Ruslar təyin edir, güc naziri əlində Ruslar təyin edir. İlham Əliyev deyir ki, açıqcana mən Putinlə icazəsiz bir addım atmıram. Sən hansı müstəqillikdən danışsan? Sənin ölkən Rusiyanın bir vilayətidir.
Bu moderatorlar bunlar niye bloklaya bilmir bu anası başısı göyçekleri? Ha? Bak burada yazanlar hamsı süni mayalanmayla tozlanmayla emele gelenlerdi ha bilesiz. Vaksin vurdular 10 il ərzində vaksin vurduranların 75 faizi dünyasını değişecek. Belə bir haberler xarici medyada var. Allah'ın işine karıştılar yağış yağdırmağa bu şey Katar'da. Ərəb Əmirliyinin Qətərində, şey, Dubayında, yox, Dubayında. Allahın işinə qarışdılar, yağış yağdırmağa, aləm dəydi bir-birinə. Bax, indi gördünüzmü? Rusiyanı, başqa-başqa yerləri necə yağışdan darmadağın eləyirlər? Sadəcə bulud toxumları buraxırlar, ya da təbii bulud toxumları. Arasına dronla elektrik çarpırlar, elektrikdən çarpıdırlar. Vəssalam, qurtardı getdi. Aləm deyil bir-birinə, dronlarla. Bunun qaydası budur. İndi bilin ki, ha, dünyada zəlzələni də yaradırlar. O Türkiyədəki zəlzələ var, ha. O birbaşa Erdoğan'ın isteğiyle edilən zəlzələ idi. Qlobal güclərin. Ama o Tayvan'da, o birisi ölkədə zəlzələ oldu da bu yaxınlardan. Ondan da güclü zəlzələ oldu. O isə həqiqi təbii zəlzələ idi. Bu arada Van'dan da Ukrayna kızı Aliya'ya koydu. Yani Aliyevis Petrol'a koydu. Van'dan da neçə vaxtıydı hanımına xəyanət edilmiş. Adam gül kimi şərəfli həyat yaşayırdı. Gəldi bizdən quda oldu. Qudalar mahnısı oynadı Van'dan. Sırazı o Van'damı da özümüzə oxşatdıq. Vandamı da özümüze oxşatdıq ve neynədik değerli vətənlərim. Vandam bu şey bastığa başladı. Elə deyilənə görə Bakıda tanış olduğu Ukraynalı kızdan gedib Amerika'ya. Hatta ona 2 dənə de ev alıbdı. 2 dənə de ev alıbdı. Vandam, damdam, dandam, Vandam. Atatı yanına bağlasan həmrəng olması da həm xasiyyət olar. Bizdən quda olan. Bakıya gəlib günlərlə bizim süfrəmizin qırağında oturan bizə oxşamalıdır da. Necə olmalıdır ki? İndi arvadı da Vandama boşanma davası açacaq mı əgər sərvətin yarısını Ukraynalı adama verdi? Ukraynalı qadınla bazlıq elədi, ortaya çıxdı, özü də gizlətmir. Nədir bu? Yoxsa bunlar belə münasibətlərə pis baxmırlar? Hər nəyse bunun da səsi sonra çıxacaq. İndi bir-birinə orqan pay verirlər. Bir-birinə adenokrom o uşaqların o qanı hormonlarını verirlər. Fikir ver, pay verirlər. Səni mən cavan saxlayacağım özüm kimi. Ha, bak. Ha, nə danışırlar? Nə qarırlar bunu? Ha, vallahi düz deyir. O manat düz paylaş. Bunu mən bir dəfə deyil üst örtülü vurgulamışdım. Ha, Quran and olsun bunu bütün hökumətin başı bilir. Sen bilmeye bilersen ha. Burada 2 dənə troll, 3 dənə troll, 5-6 profilden məni söyleyə bilər. Ha, vallahi Quran and olsun. Namusuma and olsun. Namus ve şerefime and olsun. Bu belədir kardeş. Bu belədir. Bu mən həqiqətidir. Həqiqətən Mehriban Əliyeva. Neyin gözü? Hətta yaxınları da belə bundan istifadə edir. Bak burada Zəhra yazır yalandır. Profil şəklini qoy Zəhra yazır. Hemen. Neden korkursan? Menden korkursan, hükümet başına geldi seni neslini dombaldacak. Yalandı. Buna bak, yalan. Cizdallah. Gerek sen Mehriman ailesinin üzvü olasan ki, bunun doğru olduğunu, yalan olduğunu bilesen. Ailesinin üzvü sen ne sen? Zehra. Öyle de böyle dini ad koyurlar ki trollar. Söymeyesi ha. Söymeye ha. Zehra. Zehra adı en dini cehetten en önemli ad sayılır da bilirsin. Ay Amcello balası troll. Aya, Amcello balastrol. Ananın ağzına qabil sevənlərin spermatozoidi dolsun. Bağala, uğur budur, bağala. Dünyanın 1000 dənə universitetinin içinde, baba baba bak bak bak. Dünyanın 1000 dənə tanınmış universitetin içinde niye Azerbaycan universiteti yoktu? Ha? Dallaq oğlu dallaq. 4 trilyon servetimizden pul gəlib, 3-4 trilyon. Dallaq oğlu dallaq. Amcello balası. Bak deyirəm ha, inkişaf budur, bak, budur. İnkişaf budur. Bir dənə məmur xəstələnəndə Azərbaycanda müalicə olunmur. Hamısı Avropaya qaçır. Baxın, İrana qaçır, Türkiyəyə qaçır.
Bu da inkişaf. Gürcistan'a kaçır. Bu da inkişaf. Baba bakın. Dünyanın 1000 tane en bakımlı universitetine bakın. Birden Azerbaycan universiteti yok. Çete bakın. Amerika'nın 154 tane universiteti dünyanın reyting cedvelinde birinci yerdedir. 154 tane universitetten ilk 1000'liğe düşen. İngiltere, Britanya 94 üniversiteden dünyada ikinci yere çıkıptı. Çin en geride kalmış Çin. 59 üniversiteden dünyada üçüncü yere çıkıp. İtalya 49. yere. Cermanya 49. yere. Avustralya 44. India, Allah'ın geride kalmış India 38. İspanya 36, Fransa 36, Kanada 30, Japonya 33, Kanada 32. Allah'ın İran'ı mollalar çalbaşlar. İran 29 üniversiteden fikir verir. Dünyanın min en yakışı min üniversitenin içine girifti. Danla bak. Suudi Arabistan'ı 18. Kore'ye, Cenubi Kore'ye 18, Tayvan 16, Rusya 15, İsviçre 15, yok, Şveysarya diye 15, Pakistan'a bak 14, Niderlanda 13, Etiyopya nerede bu 13, Finlandiya 12, Belgiya 12, Şveysarya 11. Türkiye 10, Portugalya 10, Suudi Arabistan'ı 9. Bu diyen Ukrayna bu hansı ülkede bilemedim. UAE. Her neyse. Uruguay da olacak da. 8. İrlandiya 8. Avusturya 7. Hong Kong 7. Bir tane Azerbaycan. Hiç olmasa birine Heyder Aliyev'in adını koyardın. Hiç olmasa bunu da sokuşturardız da dünyanın 1000 tane üniversitetin içine bir tane Azerbaycan üniversiteti girebilirdi de İlham Aliyev. Girebilir. Ahı size savatlı adam lazım değil. Mod şu bak Amerika'da okuyanlar, öz kohumlarınızı Amerika'da okuturur, paşa evler getirir, koyur vəzifelere. 12 yaşındadır, hem 22 yaşındadır, koyur, aparır bütün halkın elinin altına. 22 yaşında uşağın hiçbir 50'nin altında 22 yaşında uşağın hiç aile kurmamışın eline verirler bütün Azerbaycan'ı belə de minir elə de minir. Rusun vaxtında tabor komandiri o adamı koyurdular ki onun ailesi var uşağı var uşaq qədri bilen adamı koyurdular ona. Fikir, daha xaricdən gələnlər ilə paşa evlər dəstəyinlə oxuturub gətirib qoyacaq iç Azərbaycana vəzifələrə. Son zamanlar bütün vəzifələrdə xaricdə oxuyanlar da Azərbaycanda. Və onda daxildə bu universitetlər nəyə lazım idi? Bu içinə pox olmuşlar hamısını bağlayın da nə? O oranı qurtarmaq puldan idisə, ora girmək, oranı oxumaq, oranı qurtarmaq hamısı puldan idisə. O diplomlar onda tualet kağızından heç bir fərqi yox idisə. O da nəyə lazım? Aparın rədd eləyin də o.